Azərbaycanlı gənc dünyaca məşhur universitetə qəbul olub. Bu barədə məlumat sosial şəbəkələrdə paylaşılıb. Bildirilib ki, Bakı Dövlət Universitetinin Hüquq Fakültəsinin magistr məzunu Şəbnəm Tağıyeva gənclərin xarici ölkələrin nüfuzlu ali təhsil müəssisələrində təhsil almalarına dair 2022-2026-cı illər üçün dövlət proqramı çərçivəsində tam təqaüd qazanmaqla Böyük Britaniyanın məşhur Oxford Universitetinin İctimai Siyasət İxtisası üzrə magistratura pilləsinə qəbul olub.